Salam. Bərdə Regional Mədəniyyət İdarəsi Mingəçevir şəhər, şəhər Fəxrəddin Qasımov adına Uşaq İncəsənət Məktəbinin fortepiano müəllimi Babayeva Məhbubə. Bu gün biz 2-ci sinif şagirdi Mahmudlu Leyla ilə növbəti onlayn dərsimizə davam edəcəyik. Salam Leyla. Mən sənə keçən dəfə hansı əsər vermişdim? Hansı əsər üzərində qalmışdıq? Bizə əsər haqqında qısaca məlumat ver. İndi əsər haqqında bizə məlumat ver, ölçüsünü, tempini, işarəsini və tonallığını. İndi ifa elə əsərimizi ifa eləməyə başla. Leyla, biraz arxaya otur, barmaqlarını yumru saxla və qara dilə yaxın saxla. Aha. Stakatalara, liqalara, Leyla, stakatalara, liqalara yarım notlara fikir ver. Oradakı yarım notlarda saxla və saya saya. Davam elə. Tələsmə, Leyla. Tələsmə. Leyla. Leyla. Leyla, başdan bir də ifa elə. Başdan bir də ifa ilə tələsmə. Bir də sayarkən biraz yavaş, yavaş tempdə say ki, sənin saymağın piyanan səsindən daha yüksəkdir. Yaxşı? Biraz alçaq tempdə say. Stakatları tələsmə. Stakataları qəşəng elə, elə. Üzdən vur. Üzdən vur. Çalış stakataları üzdən vur. Özü birinci piyano ilə başlayır. Dinamik şairlərdən piyano ilə başlayır. Ona qədər bacardığın qədər üzdən vur stakatalar ki, əsas sol əl, sağ əldədir ritim. Başla. Leyla, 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 bəsdir, bəsdir. Bu əsər üzərində işləyirsən axıra qədər. Yenə də təkrar edirəm, stakataları bacardığın qədər yumuşaq vur. Yarım notları da saxla, yarım notları da saxla və çalış o sol əlindəki akordları
axıra qədər olan akordları yumuşaq bacardığın qədər vur. Çünki əsas sağ əlində olan melodiya bilinsin. Yaxşı mı? Bir də dinamik işarələrlə. Evdə dinamik işarələrə dəftədiklə təkrara, dinamik işarələrlə ifa elə. Yaxşı, Leyla? Növbəti dərsimizdə bunları səndən yenə soracağam. Sağ ol, Leyla.